Salam əziz tamaşaçılar, bənnaməyə həmbəsi insani tamaşa edirsiniz. Bu bənnamə Şəhrivərin 29-da 1398-də zəbd olubdur üçün. Bugünləri dərəs 3 dənə mozuğa baxacaq. Hər gün İranda, Azərbaycanda mərdumun müşkilatının mordində eşidirik və ittifaqlar ki, düşür, hər gün bizim qulağımıza yetişir. Və bugünləri 3 dənə mühüm xəbər ki, Azərbaycanda ittifaq çıxıbdır. Cəlil Cəlili, üzvü komiteyə Azərbaycan Respublikası Komitəsi Kargəri İrandan Dər əz söhbət eləyəcəyik. Cəl-cəli bənnaməyə həmbəsi insaniyə xoş gəlibsiniz. Təşəkkür edirəm. Salam arz edirəm xidmətinizə, həmkarınızın xidmətinə və bu bərnəmənə gəlinlərə. Cəl-cəli, icazə verin, mənim şüma telefon var, onu eylam edeyim, sonra başlayaq. Başlayın. 0044-751-571-4428, bu şüma telefonu təzdən eylam edirəm. 0044-751-571-4428 bu şümarə telefonu bərnamə həmbəsi insanın şümarə telefonudur. Hətmən bizlə irtibatda olun, nəzərlərinizi, indiqatlarınızı, ürək sözlərinizi bizə əz pəyam eləyiniz, yollayınız. Cəzəlim, bağışlayayım. Mücəddədən sizə səlam ərz eləyirəm və bu sualla istəyirəm, sonra bərnamamızı başlayaq ki, çarşənbə günü zəlzələ gəlib Təbrizdə və dağ tökülübdür, dərəz dağ ki, məhəlləyi Bağmişədə. Dağ riziş eləyib, tökülübdür və mərdumun zindəqanlığını dər əs xətərə salıbdır. Xub, bu cür həvadisi təbii ki, ittifaq düşürdü. Nə yol vardı ki, bu gün qabağın almaq ki, tələfat olmasın ya az tələfat olsun? Bunun yolu nə minədir? Bilirsiniz ki, İran kimi məmləkətlərdə, o məmləkətlərdə ki, xalqın zindəqanlığı, o kişilərləri idarə edən insanlara mühim deyil, bəlkə mühim o şeylərdir ki, ciblərin doldurulur və xalqı istismara çəkilər və xalqın zindiqanını fəqirdə saxlayırlar. Orada hətta həvadisi təbii ayrı yerlərdən bu dünyada yaşayan insanlar ki, ayrı yerlərdə yaşayırlar, oradan çox-çox tələfat alır. Evlər standart hayi beynəlmələri ilə düzəlmir. O məntəqələrdə ki, ev düzəlir, bu ki, imkanı vardı, xətəri vardı, zilzilə olurlar, ona təvəccüh eləmirlər, ev düzəldirlər və bizim yerlərdə bir balaca zilzilə gəlir, çoxlu tələfat verir, alır xalqdan. İranda, məsələn, Təbrizdə zilzilə gəlibdi və Eynalı dağının ətəyində olan məhəllə ki, Bağmaşı məhəlləsidir və sabıqan da 30 il bundan qabaq ixtar veriblər ki, burada yaxçıda ilə ev düzəlinə və xətəri vardır burada zilzil olaraq və dağ tökülə, burada Eynalı dağı tökülə, bunları ixtar veriblər, vəli onlar ki, məmləkəti idarə edirlər, o caməni idarə edirlər, onlar əslən müzəddətlər təvəccüh eləmiblər, orada ev düzəldirlər, indiki de balaca bir zilzilə gəlibdir, orada dağ da tökülübdir, neçə evləri boşaldıblar, bəlli dəyək ki, nə qədər adamlara canı xəsarət vurubdur, ora bəlli dəyək ki, malı xəsarət adamlara çox-çox vurulubdur, çoxların evlərin boşaldıblar, bunlar ki, harada yaşında indi, bəlli dəyək dövlət nə qədər imkanat bunlara veribdir. İstəyirəm bu morddan işarəyəm buna ki, biləxərə xalq gərək edirlər, deyirlər, xəsarət istəyirlər dövlətdən, deyirlər dövlətə bizə xəsarət verəsiniz və bərrəstiq edirlər o evlərdə ki, xətəratı vardır, imkanı zirzilə vardır və imkanı vardır bu ki, dağ tökülə. Deyirlər ki, bu evlər, buralarda bizim zadımızı, əmniyyətimizi və salamatlığımızı dövlət təmin eləyə, dövlət məsuldur. Hər caməni idarə eləyən insanlar ya idarə elə bilmirlər, qoysunlar, sıxsınlar, gəlsinlər, adamlar gəlsinlər, idarə eləsinlər ki, elə bilirlər, xalqın zindiqanlığa əhəmiyyət verirlər, xalqın zindiqanlığını təmin eləyirlər, asayişlərin, mərifahların və əmniyyətlərini təmin eləyirlər. Bunlar gəlsinlər, caməni idarə eləsinlər. Bu müftəxar mollalar ciblərin doldurmaqdan sonra ayrı bir zət bilmirlər və xalqın zindiqanlığı deyirlər, ölsün, öldü, öldü gedəcəkdir, o dünyada ya behişdə ya cəhənnəmə. Mühüm deyə bilər əhəmiyyət, burada zindiqanlıqları. O da ki, Təbrizin xalqından istəyirəm ki, hətmən o xəsarət görənlərin köməkliyinə yetişsinlər və köməkliyi eləsinlər ki, dövləti fişərə qoysunlar. Əvvələn bu vəziyyətdə ki, vardılar, hətmən imkanat bilərlərinin ixtiyarına qoysunlar və dövlətin istəsindən ki, bərrəstiq eləsin mənatıqa zilzilə xizi və o evlər ki, zəif düzəliblər və standart hayi beynəlmələri ilə düzəliblər, hətmən gəlir olaraq dövlət xəsarət verə və o evlərdə yaşayan insanları möhkəm və beynəlmələri standartlarla cürgərən evlər düzəldə və o adamları orada iskan verə.
Həmin rabitədə bir dənə film vardı. Bu filmi bahəm müşahidə edirik ki, həttmən sən həmin cür ki, Cəlil sən işarə elədin, o məntəqələrdə gərək düzəlməyə. Bir dənə əvvəl minci qədəm budur ki, orada öylər düzəlməyə. Xahiş edirəm, otaq fərmanına bu filmi pəxş eləsinlər. ریزش کوه در باغمیشه تبریز. نگرانیم همه الان خونه زندگیمون اینجاست دیگه. موندیم حالا چه کار کنیم؟ یهو یه صدای شدیدی اومد که واقعا خیلی وحشت کردم. بعد از پنجره دیدم همه جا پر گرد و خاک شده. آقای محترم، خانم محترم، کود اول ریزشه، سری تشریف بیاریم پایین، بجنبید. علت ریزش کوه را سستی و ناپایداری خاک و نوع خاکی که در کوه هستش اعلام نمودن. حدود 100 خانوار در معرض خطر، حالا ما پیش بینی کردیم بلافاصله تخلیه شدند. ما پیگیر میشیم که انشالله در طول دیوارها از حد غربی حد شرقی باغمیشه تا حد غربی باغمیشه که این دیوارها ادامه دارن توسط این شرکت ها سریعا پایدارسازی بشن. حالا سوال اینجاست، منطقه ای که بارها اعلام شده بر روی غسل واقع شده، چرا در حریم اون مجوز ساخت؟ بله استاد مشاور، با فیلم مشاهده لدید و جلیل جلیلی صحبتن اشت موردن. Cəzəlin ikinci xəbər ki, mən istəyirəm onun mövzunda danışaq, budur ki, mədəni faalların, mühitsizli mədəni faalların dər əs məntəqə yiqanat mərəndə etiraz ediblər dövlətin dər əs biliyagətliyi mövzunda ki, mədəni misi yiqanə əliya dər əs orada ona etiraz ediblər ki, aludəlik vücuda gətirir, havanı kəsif eləyir və mərizlik vücuda gətirir və zəncir var, səhv bağlayıblar bu mövzunda. Bu mövzuda nə söhbətləriniz var ki, bizsə tər əs ittila verəsiniz ya bizə söhbət edəyəsiniz mövzuda? İşarə elədiyiniz də nöqtə vaqan özlədiyiniz kimi dövlətin biliyagatlığını görsədir. Görsədir ki, dövlət məsələsi budur ki, fəqət ciblərin doldurlar puluna, xalqın zindəqanlığı, əmniyyəti, asayişi, behdaşdı. Bu məsələ deyil. Yekanət məntəqəsində mədəni mis vardı. Ki, mədəni misi bilmin ki, xalqın zindiqanına təvəccüh edir ki, istixrac edilə misi o mədənlərdən və xalqın zindiqanına orada xətərə düşür. O seçmələr ki, orada vardı, xalq oradan işməli suları oradan götürürlər, zindiqanlıqları oradan təmin edirlər. Onlar məsum olurlar və alud olurlar və xalqın zindiqanına vaqan xətərə salırlar salamətlikləri. Odur ki, möcüzis fəalları gediblər bir zənciri insanı düzəldiblər və təzahürat ediblər və deyiblər ki, dövlət məsuldur, gələr bizim vəziyyətimizə yetişə. İstəyirəm deyəm ki, lazımdır bu cür bir hərəkətay insanı və həlqəhay insanı düzələ mühdiziz fəalları lazımdır. Hər yerdə gələlər bu məntəqənin xalqından himayət edirlər və dövlət fişara qoyurlar ki, və məsulün məntəqənin fişara qoyurlar ki, orada o alıqəliklər ki, yaradıblar, onlara payan versinlər, xatimə versinlər, son qoysunlar və orada yaşayan insanlara hətmən xəsarət versinlər və onların suların, içməli suların, salim içməli suları onlara təhəyyə eləsinlər. Və nə tənhə orada, bəlkə hətta Mərağa, bir xəbərdə oxudum, Mərağanın bir kəndində, Aşan kəndində ki, 450 nəfər xanə var orada yaşırı, içməli suları yoxdur. Dər bir dənə şahəmiqlə vurmaqla onların suların təmin eləmək olar. Dövlət əsəmlərinin zindəqanlarına təvəccüh eləmir ki, məcburdurlar çikə-çikə sükəllərinin içməli suların təmin eləyirlər. Lazımdır ki, bu mortada xalq təvəccüh eləyirlər ki, həttmən dövlət fişara salalar və deyirlər ki, əgər elə bilmişsiniz bizim zindəqanlığımızı təmin eləyəsiniz, əgər elə bilmişsiniz bu camədə insanı bir yaşayış təmin eləyəsiniz insanlara, qoyun çıxın, gedin və sizin də yaratınız yoxdur və o adamlar gəlsin bu camanı idarəsində, özümüz camanı idarə edək, özümüz zindəqanlığımızı özümüz təmin edə bilərək.
Bu bahane istedim diyelim ki, lazımdır etiraflara, etirazlara kuşlarış verilir. Ve bu, bunun fikrinde olur ki, bir dakika bu camiyi biz gerek edilir. Biz yaşayırız bu camiyada. Pulluların meselesi bizim zindiqanlığımız değil. Belki bunun fikrinde olur ki, camiyanın idarəsini öz əlimiz alır. Bəli, dəqiqən. Cəzəl, üçüncü xəbər budur ki, dər əs Azərbaycanda bu xəbər o eşitmişik ki, bu xəbər ustandarı Azərbaycan şərqi deyib ki, quya həftədə 2 saat ana dilinə dərs veriləcək mədrəsələrdə. Xob, aya bu bir dənə müqəddəmədir ki, başlanır ki, ana dilinə Azərbaycanda uşaqlar dərs oxuyub, yazıb, oxuyalar, ya azadlıq orada çoxala, ya bu azmayışı, məsələ nə mənədir, azmayışı lahazdan 2 saat həftədə istəyirlər, dərs verələr türki dilində. Dediğimiz gibi hem bu ya ustandarı Azerbaycan'ın şarkı deyip ki, biz istedik ki, zabanın maderi medreselerde amuzuş verilir ve tamam medreselerde elbette yok. Neçə medreselerde deyip ki, amuzuş verilir. Ondan sonra deyip ki, bu zat azmayışı bir zatdır. Ve bu da, mesela bu da ki, ana dilində tədris olunur, ana dilində amuzuş pərvəriş olur, amuzuş olur. Budur ki, ana dili tədris verilə, yəni 2 saat həftədə 2 saat ana dili tədris verilə, türk dilində ana dili tədris verilə. Ki, məsələsi bu da ki, ana dili, ana dilində tədris olunur, bəlkə bu da ana dili tədris verilə. Bunun fərqi bu adından ki, hər kəsin haqqı vardır, uşağın, hər uşağın haqqı vardır ana dilində təhsil eləyə, buna cavab vermir. Dərbəqə bu bir insanın xastır ki, ana dilində təhsil, hər kəsin haqqıdır, hər uşağın haqqıdır ana dilində təhsil elə təhsilə başlaya və mədrəsəyə getməxəmin haqqıdır. Ana dilində təhsilə başlaya, dövlət buna təvəccüh eləmir. Əsas məsələsi də bu da idi. Bəlkə budur ki, 2 saat həftədə ana dili də bunlara öyrədilə. Məsələn, ana dilinin qrameri nə cürdür, nə cür yazılır, nə cür pozulur və fel infalatı, fellər nə cürdür, sifətlər nə cür sərf olur. Buraya məsələn, öyrədilər həftədə 2 saat uşaqlara. Dərs verir ki, uşaqların haqqıdır, ana dilində təhsil eləyirlər və bunu Cümhur İslamı təmin eləyə bilməz ya sərmayədar hökumətlər təmin eləyə bilməz. O hökumətlər bunu təmin eləyə bilər ki, insanı bir hökumətdir və xalqın öz içindən qalxıbdır, xalq cəmanı idarə eləyir, şurayı hökumətdir və bunlar eləyə bilər ki, xalqın, uşaqların o haqqın ki, ana dilində amuzuşa başlayırlar, bərabər diləyə və təmin eləyirlər. Biz iş üstə gəlsək, bu imkanatı fərahim eləyəcək bilə fasılə, hər uşağın haqqı ola, həm ana dilində istədi oxuya, yəni xanımadası istədi ana dilində oxuya bilə və sərasəri dildə və ki, idarə bir dildir, o dildə də oxuya bilərlər, yəni həm elə bilərlər ki, ana dilində də oxuyalar, təhsilə başlayırlar, həm sərasəri dildə ki, idarə bir dildir, o dildə də təhsilə başlayırlar. Bizim bərnamımız yazılıb ki, bir dənə sərasəri dil və idarə bir dil camiyi İranda elə bilərək intixab eləyək və beş şərti budur ki, ayrı dillərdə danışan insanlara imkanat verirlər və kamilən elə bilərlər öz dillərində mədrəsəyə gedirək, oxuyalar, öz dillərində tamam şunat ictimaiyyədə və feyranifonlar ictimaiyyədə dəxalat elə bilərlər. Bəli, dəqiqən. Bəs mənzuru budur, bu ustandarı Azərbaycan şəhərinin mənzuru budur, məsələn, 2 saat həftədə, ki, əslən, heç saat deyir bu 2 saat, məsələn, ərəbi də oxuyurlar uşaqlar, ya riyazilər var, 2 saat da türki yazıb oxumaq, pozmağı bunları öyrədirsiniz. Məsələlər odur, məsələn, 2 saat ərəbi dilində öyrədirlər, 2 saat da türki dilində öyrədirlər. Məsələn, bu deyir ki, türki dilində amuzuş olay, yəni amuzuş mədrəsəyə getmək, uşaqlar ki, mədrəsəyə başlayırlar, türki dilində dərs oxuyurlar. Məsələlər bu deyil. Məsələsi budur ki, həftədə 2 saat türki də bunları öyrədirlər. Dəqiqən, dəqiqən. Çox məmnun Cəlcəlli bu 3 dənə mövzu biz üçün söhbət elədim və çox mühüm idi, məxsusən ana dilində vaqən məzhəkədir bu ustandarın söhbəti və Cümhur İslamın bərxordu Azərbaycan mordində və ayrı ustandan mordində ki, həqləri yoxdurlar, ana dilində yazıb oxuyalar. Bərnaməmizin axırından yaxınlaşdıq, mən sizdən təşəkkür edirəm ki, bizlə düz bilir. Xoşdur. Əz tamışlarqı bərnaməyə həmbəsli insanı tamaşa edirdiniz. Bugünləri bərnaməmiz dər əs 3 mozun üstəydi ki, Cəlil-Cəlili bizim qonağımız idi bugünləri. Əz tamışlarqı gələ bərnaməyə qədər gecə gününüzü şirin olsun.